Xətai rayonu bura nə gedir? Enerji. Elektrik enerjisi zavodunun yataqxanasıdır. Bəli. Bura bu neçə ay bundan qabaq yanıb? Yanvarın ikisidir. Yanvarın ikisidir. Qısa qapanmadan yaranır. Hə, yanvar. Qısa qapanma belə dedin qədər alır. Burada yaşayanlar getdi, ev tikdi, getdilər. Buranı verdilər kirayə. Burada yaşanır. Yox. Burada mənim özüm 93-də burada gəldim. Bəli. Yoldaşım təzə rəhmətə getdi. Mənim adım Nayizə. Məmmədova Nayizə. Hazır aynasın. Fizulunun təmir dikəsində. Siz də sağlayıb olun. Yox, yox, belə deyim də. Biz buradan 98-ə, 97-ə çıxdıq, getdik. Buradan sübür gətir elədim, həyat evi satırdılar, belə. O 50 şirvan, 100 dollar 50 şirvan olan vaxtında. Aldım, getdim, tikildim bir daxım orada, elə. Mən heç nə artırmadım. Burada qaldım, adətlə sən gedirsən, adın da buradan çıxsın. Mənim kimim vardı, mən burada saxlayam. Mən getdim, otağımı da verdim qaynıma. Mənlə bərabər gedənlər, otağımı satdılar. Nə mifara dizdiyə, kimə satdılar. Bax, bərəkət artırdı. Mənim özüm getdim, adım da çıxdı. Sonra buradakılar keçib gedəndə, onlar mənim kimi daxma tikmədilər. Onlar keçib, oğlanları villa tikdilər. Sağlıqlarına qismət, nəyəsə, sağlıqlarına qismət. Qısa mədənə. Buranın da kvartrantları yandıdır. Gecə bir salonada işləyirdilər, nə bilim, kafedə işləyirdilər, Günəş Marketdə gəldi, gecə kvartrantda yandıdı. Həmin o ev yerlər var, ha, buranı kvartrant verib gedənlər. Ayda onlar kvartrant qalmadı ki, ayda 300 manat, 900 manat alırdılar, şey, 30 evlərdə. Amma mənim bu mətbax başım qalmışdı küçələrdə. Qardaşımı yanda qaldırdım. Mənə qulaq asın. Amma burada indi bir şey var da. Biz deyirik yandırdılar, o birisi deyir yandırdılar. Yandırdılar. Bizim məqsəd indi yandırdılar, indi... Yandıran, mən deyim də, yandıran burada evlərini kvartrant verən adamların kvartrantları yandırdı. Bəli, nə işığı kəsirdilər gündüz, nə gecə, nə axşam, işıq, qaz, su, pastayan axardı. Neynət gedirsən, bunu söndü get, də? Qat düşmanısan, bu, verib saat istəyə eləmək var. O zəcəflərdə yandı qardaş. Biz aldı, kvartant pulun yedirdik, dedik qanun qaydı. İndi prezidentdə nə günah var? Bir gecə gəlib bir-bir pullarına gəsmək etkin. Araşdırıydılar. Araşdırmadılar. Buranı araşdırmayıblar, da? Araşdırmadılar Allah'a. Hələ üstəni pul da verdi, dedilər, gidin haranı ki, öz istəyir, yandı. 300 manatdan kirayə pulu verdilər. Kirayə pulu verdilər, kirayə pulu getdi, otdu evində. Bak bu da elə deyil ki, kvartrant kimi yaşayır. Biz evində də xəstədir. İndi siz də burada belə saxlayırlar. İndi buna bir də gedir. Nə gedir? Xətər rayonu. Xətər elektrik zavodunun yataqxanası. Yataqxanası. Deməli, burada neçə ailə var idi? Birisi. Burada 14 nəfər ailə var. 14 ailə var idi. Dəqiqdir. Orada neçə dənə ailədir? Orada mənə. Bir dənə sizsiniz. Başqa 15 ailə olub da burada. Yox, ondan başqa 14 nəfər. Sizdən başqa 15 ailə, 14 nəfər. Dəqiq o bilirsə. Dəqiqim, mən 15 ailə olub. Deməli, Xətər rayonunun energetika zavodunun yataqxanası. Hə, klub əslində klubudur. İndi buranın indi yaxın ki, o deyirlər, dedik məcburi köçkün. Ya bu məcburi köçkünü yandırmağa deyil ki bu. Məcburi köçkün yandırmır ki. Qardaş, məcburi köçkün yandırmır. Məcburi köçkünlərin kvartrant verdiyi kvartrantlar yandırır. Bir də təkrar eləyirəm ki, qardaş. Nə işığı kəsirdilər, nə qazı kəsirdilər, nə suyu. Kuru-kuru süt qayanır. Adamın vicdanı olacaq. Girə bir dənə şeyə saxlar. Bura pulu bol. Bir daha da buradan vurgulamaq istəyirəm, amma bu yanğın mərkəzində məcburi köçkünün, bax burada yaşayan məcburi köçkünlərin iddialarına görə deyilənlərə görə. Burada məcburi köçkün ailələr üçün burada sığınacaq verilibdir. Yaşayıblar, həmin məcburi köçkünlər burada köçüblər, haradasa başqa evlərində olubdur, indi bilmirəm, bunu araşdırılacaq. Yəqin ki, hüquq mühafizə orqanlarının işidir. Yəni ki, onlar dəstək verməlidir. Bu nədən yaranıb, bu qayalaqlıq, bu nədən yaranıb, deyə bax, gördüyünüz buranın yanıqı. Məcburi köçkünə deyir ki, burada çox adam vermişdir kirayəyə. İndi burada köçürmə zamanı bunu yandırdılar, nətər oldu. Mən tam əminliklə deyirəm ki, ola bilər, elə bir hadisə baş versin. Burada əgər mən yaşamıramsa, məcburi köçün ki, mənim burada qeydiyyatım varsa, yəqin bunu araşdırmaq lazımdır. Çox bu, yəni ki, bunu çıxılmaz bir şeydir. Həqiqətən də, əgər sən məcburi köçkünə verirsə, məcburi köçkün orada yaşamırsa, burada kirayəkeş yaşayacaq. Kirayəkeşin marağı nədir? Götürər, içərdə bilər. Evdir, qazında yanlıq ola bilər, yanıqdır. İndi də burdan, indi məsələ ondan ibarətdir ki, burada olan insanlar, yaşamayan insanlar köçürülüb mənzillərə. Və burada da yaşayan insanlara deyirlər ki, sizin problemləriniz var, yəni məcburi köçkünləri. Siz təsəvvür edin, yanğın törətdirən
evləri kirayə verən insanlar köçüb evlərlə təmin olunublar. Amma burada da yaşayan insanlar qalıblar burada çıxılmaz vəziyyətdə. Onlara deyirlər ki, bax, bunları araşdırmaq lazımdır ki, bu nədən qaynaqlanır? Əgər bu burada yaşamayırsa, bunu niyə nə tərif verirsə? Əgər burada bu qəsdən yanğın törədirsə, deməli burada ciddi məsələlərdir bu, çox ciddi məsələdir. Yenə də deyirəm, əzizlərim, məni başa düşün, yəni ki, heç kim məni təhqir eləməsin, biz məcburi köçkünlər təhqir eləməyin ağır durumda olanları. Biz hamımızı şəffaf şəkildə araşdırmağı da bilirik, dəstək verməyi də bilirik. Ola bilər ki, burada bu hadisə baş veribdir, bu hadisəni aparıb başqa yerdə yanğın ola bilər, qısa qapanmadır, onun üstünə qoymağın ehtiyac yoxdur. Bax, belə, indi buranı da araşdırıq, yenə deyirəm, Xətai rayonu. Nobel prospektində yerləşən energetika zavodunun yataqxanası olubdur bura. Nə olubdur? Klubu. Klubu. Burada evlər harda idi açıqlar? Evlər harda idi? Burada evlər harda idi? Abi yaman yer. Bura bu ev, bu ev. 5-6 yerə bölünmüşdür. Hə. Bura. Bura bölünmüş. Fırda bölünmüşdür. Hə. Neçədən ev kirayədə idi burada? Bura 2 dənə kirayə. Bura 2 dənə kirayə. İndi o kirayədə olan ailələrə ev verilibdi. Hə. Kirayədə ev verirdi. Yox, kirayədə olan o qaşqınlara. Kirayədə o evin kirayə verən məcburi köçkün evinə təmin olunur. Evinə təmin olunur. Sizə də deyirlər ki, siz burada yaşayın. Mənim bacımın adı. Bildim, aydın. Sənin bacının adı nədir? Zülfiyə. Yazıb təbbiq. İndi çəkiliş edəsə onun elə çəkiliş gedir. Çəkiliş. İndi 10 ayca bu 300 manat var. Biz bir-birimizə gizlətməklə də öyrə bunu. Yox, yox. Açıq danış. Mən orada dedənə dedim ki, çağırsın məni, mən onu dəqiq deyəm. Vermədi, belə vermədi. Dedi ki, qardaşın yanında qal. Yanandan sonra da evləri olan məcburi köçkünlərə kirayə pulu verdilər. Verdilər. Mənim bacım var, siz çağıran var, bacım var, Zülfiyə. Zülfiyə qardaşımına 200-300 manat verdi. 100 manat səkin bacıma, 200 manat ona. İndi mənim qardaşım gedir, mənim bacım harada qalmalıdır. O da deyir ki... Bacın neçə uşağı var? Bir uşaqdır, vallahi deyə bax, xəstə, anadan gəlmə, ürəyində... Bacının pasportunu ver mənə. Bacımınki də bu, deyə bu. Xəstədir, uşaqdır. Özü də, Allah özü də xəstədir. Bacın harada yaşayırdı? Bax, burada haradaydı, yaşayış yeri. İkinci məktəbdə, anamın daxmasında. Anam ölübdü, yəqin orada qalmalı, o da orada yaşayırdı. Bu da bacının oğludur, hə? Hə, oğludur. Allah ürəkdə anadan gəlmə problemdir, onun bacın malicəsini çatdırmır heç. Bax, heç qadam... Mən bilsə nə mənə lazımdır, anam? Yəni ki, gənə də deyir. Yadın deyəkən, bax, onun hamısı kvartinatlardır. Oraya kvartinat, məcburi köçünə vermişlər kvartinat. Bəli, kvartinat, oraya kvartinat qalıb. Onlar ev aldıra yetmir. Məcburi köçünə. İndi mənə qulaq as, burada vermişlər kirayə, həm bura yandı, gəldilər, həm də buradan... Dövlət qaçqın komuna pul verdi. Bir dəqiqə qulaq var. Qaçqınlar komitəsindən onlara kirayə pulu verdi, yola saldırır. İndi burada olanlar hara köçürülür? Məhəmmədiyə. Yox, məhəmməd. Qobya. Qobya yox, qabını dəyərlər. Kürdaxanlı. Kürdaxanlıları Məhəmməd Kürdaxanlı. Təzə açılan yer. Stop, saxla bura. Onu hiç bəyənmədi. Bura nədir? Bura nədir? Ora. Zavodun. Zavodun kim çəkidir? Yataqxananın nömrəsi yoxdur. Yox. Deyə bu düşün, deyə buranın nə gedir? Əli bayram. Keç. Burada siz deyirsiniz, neçə ildir burada yaşayırsınız? Mən 93-üm. 93-də yaşayır. 14 ailə burada olubdur, bir dənə də ailə siz. Bəli. Onu gələ də deyirəm. Xətai rayonunda yerləşən energetika zavodunun yataqxanası. Bura yanıqdır. Məcburi köçkünlər də deyir ki, burada elə məcburi köçkünlər var idi ki, vermişlər kirayəyə. O kirayə keçdilər burada olanda yanıqdır. Özlərinə ev tikib çıxandan toxuna, öz yerlərini kirayəyə vermişlər. Kirayəçilər də evi yandırır. Aydın, aydın, aydın. Gəl qardaş, gəl buyurun. Gəl oradan, bax oradan. Güzdəyə vəzir, gəl çəkdir. Möhkəmsin. Hansı rayonansan məcburi köçkün? 201 rayonu, kürəkmətdir. Sizə nə deyirlər? Burası sizin nəyiniz olur? Bax, anam qaldı, çaxdı. Bura da sizdə olur? Yox, qardaşımın evi. Qardaşın evi olur, bura da sizin evi. Kirə çək, bax, buradan çəkilir. Qardaşın buradan köçürülür. Hə, bu otaqdan. O otaq. Hə, mənə deyiblər ki, bura yalan. Mənim qəbul olarsa siz deyirsiniz, yəni düzgün vurğulayın. Ha burda. Düzgün. Ha burda, yəni ki, belə bir şeydir ki, araşdırmaya gedir. Özə siz də bilin ki, mən yenə də deyirəm, ağır durumda olan mən məcburi köçkünlərin yanındayam. Yəni mən xoşlamıram avlanmağı və məni də pis gözlə götürən insanlar var. Mən bəzi o komitədən insanlar var. Onlar istəyirlər ki, mənə nəsə eləsinlər. Amma mən açıq şəffaf deyirəm. Yandırılırsa deyirəm ki, burada iddia var. Yandırılır. Bax, bu yəni ki, burada kirayələr olubdur. Buradan 15 ailə olub, 15 ailə. İndi burada görə nə qədər adam köçürülübdür. Mənim çox maraqlıdır. Gəlib 18 ailə. Sizə nə deyirlər? Bax, sizə nə deyirlər ki? Şəxsiyyət vəsiqəsini ver mənə.
Boşanmısan sən? Hə, deyir. Yoldaşınla boşanmısan, deməli. Ha, ha. Boşanma kağızı. Bu da şəxsiyyət vəsiqəm, bax, baxsın, harada yaşayır, harada qeyd edir, dayan. Kənd erməni tədir. Sənə çörə pul, sən orada çörə pul da verir.